Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizlərə Tərəzi bürcünü təqdim edirəm əzizlər. Bağ əzizlərim. Bəziləriniz gözəl bir həftəyə addım atırsınız. Bax, üç yol, gözəl üç yolunuz çıxdı. Bax, bu həftə bəziləriniz o qədər işlər görəcəksiniz ki, hətta nəfəs almağa belə çətinlik çəkəcəksiniz. Yəni qaçaqovda olacaqsınız, hərəkətli olacaqsınız. Bax, bəzi sıxıntılarınız var, bəzi təşk gedən işləriniz var. Bunlar hamısını elə bir ki, ayın axına kimi bütün sıxıntıları, bütün tərsk gedən işləriniz hamısı geridə qalacaq əzizlərim. Əlinizə maddiyyət gələrək o maddiyyəti çalışın dəyərləndirin. Sevdiyiniz insana qovuşacaqsınız. Bir qadın sizinlə görüşmək istəyəcək elə bir. Bir e, məsələni mi, bir nə isə sizə çatdırmaq istəyəcək qadın. Bəzi yalan bir sözlər eşidə bilərsiniz. Bax, o qədər yığılmışsınız, o qədər əsəblisiniz, o qədər yorğunsunuz ki, elə bir bir də kimin üzərinə səpartlamaq, kimin üzərinə sə açılmaq istəyirsiniz. Bax, bu həftə diqqət nəzərində olan geyiminizlə, hərəkətinizlə nəzərlənə bilərsiniz. Biraz diqqətli olun. Bax, elə bir içinizdəki olan o acıları, yaraları heç kəsə bildirmirsiniz. Yəni çox ə, necə deyirlər, eşikli oxşu həyatdan keçdiniz. Amma heç kəsə bildirmədiniz. İçinizdə çəkdiniz, üzünüz güldü. Ona görə də bax ətrafınızda sizinlə maraqlananlar çoxdur. Sizin həyatınızı bilmək istəyənlər çoxdur. Görək necədir, qabağa gedibmi, yaxşıdımı. Hətta pahallığınızı çəkən, qısqananlar da var. Neçə illik dostluq etdiyiniz ə, bəzi ə, insanlarla Yəni münasibəti biraz soyutumsuz, biraz arada soyuqluq olduğuna görə məsəl var, edir o insanı tanımaq istəyirsən ayağını tapdala. Tapdala tamamilə tanıyacaqsan ki, o insan necədir. Yoxlamaq üçün, sınamaq üçün. Bax siz də çox dostları, çox insanları, çox yaxın qonşularınızı çox sınaqdan keçirdiniz. Çox insanları yoxladınız. Ona görə bəzi insanlara artıq inanın ki, güvəniniz qalmayıb, güvənsiz kimiisiniz bəziləriniz. 3-4 işi birdən edirsiniz, güclənəcəksiniz. Biraz yuxusuzluq ola bilər sizdə. Bəzənizdə bax ağrılarınız olsa da bildirmirsiniz. Ayaqlarınızda, dizlərinizdə ağrı, mədə altıda, mədədə ağrı olanlar var ki, inan ki, yəni özünüzü çox düşünmürsünüz. Ailəni düşünürsünüz, övladını, nəvəni. Nə. Yeri gəldə elə bir ki, başqaları üçün yaşayırsınız. Özünüzün qeydinə, özünüzün yəni sağlamlığına fikir verin, çalışın. Çox vaxt baxmırsınız, əzizlərim siz ə, nə qədər də ə, enerjiniz düşsə də belə inanın ki, sizi heç kim yıxa bilməyəcək. Çünki ilahi tərəfdən qorunursunuz. Ə, yəni bunu mən demirəm. Ə, əstağfurullah deyir, məsəl var. Ə, verən də Allahdır, alan da Allahdır, bilən də Allahdır. Qurban olum, Rəbbimdir. Amma yenə də, yəni çıxdığını deyirəm ki, sizlər o qədər yəni möhkəm durmağı Allah'a yaxın olaraq güvənərək Yəni öz Rəbbinizə güvənərək hərəkətinizlə heç bir insan sizi yıxa bilməz. Yəni hətta istəyirlər ki, bax birləri ətrafınıza, bəlkə də çevrəndə, bəlkə də qohumlar arasında belə sürünməyinizi, yıxılmağınızı büdrəməyinizi istəyirlər, amma bacarmayacaqlar. Çünki sizin fikirləriniz çox parlaqdır. Fərqli fikirləriniz var sanki bax əlinizə oxu almısınız, bir yerə dəqiq vurursunuz. Yəni başqaları da qazansın deyə öz bacarığınızı başqalarına da bildirirsiniz. Yəni paxıllıq yoxdur sizdə. Ola bilər 5 dəqiqə hissənərsiz, əsəbləşirsiniz, yox etməyəcəm, yox verməyəcəm, yox dəstəyi durmayacam. İçinizdə biz əsəb gələ bilər, kin qüdrət gələ bilər, amma bunları sonra üzərinizdən atırsınız, gedir. və birini elə bir gücləndirəcəksiniz, həvəs verəcəksiniz, ona elə bir qolqanad verəcəksiniz. Onun elə bir bəzi düşmüş enerjiyə yüksəklikə qalxacaq elə bir. Uzaqdan bir hədiyyə gələcək sizə. Bir sevgini bitirmisinizsə, ürəyinizdən ata bilmədikləriniz var. Hətta deyərdim ki, dincəlməyə o qədər ehtiyacınız var ki, Bax, birləri köklü bir ailə qismət olacaq. Ya gəlin gedəcək köklü ailəyə, ya ə, kürəkən köklü bir ailədən bir qız alacaq, yəni. Bax, əlinizə elə bir ki pul ə, saxlaya bilmirsiniz. Əlinizə gəlir xərcləriniz çox olur. Amma bu həftə çalışın xərclərinizə fikir verin, xərclərinizə dəyər, dəyər verin. Bax, birindən bir kişi fiquru çıxdı ki, kişidən sizə bir qismət olacaq. Ailə böyüklərindən sizə qarşı bir az sıxışdıra bilərlər, sizin üzərinizə gələ bilərlər. Ailə içində də bəzi dəyişikliklər edəcəksiniz, dəqiq qərarlar verərək. Ayın 19-unda, 20-sində sizə təsir edən insanlar ola bilər, baskı basa bilə, baskı ilə üzərinizə gələ bilərlər. Amma bəzi məsələləri artıq geridə qoyacaqsınız. Sonra dəqiq qərarlar alacaqsınız. 18-ində bəzilərinizin evlərində ailə məsələlərini ola biləcək. Uyğun zamandır, bax sözləşmələr, imzalar, iş yerinə başvurmalar çox uyğun zamandır. Üz istirəm bu telefonlarda. Bağ iş yerinə başvuracaqsınız. Yəni tələsməyin, oradan da bir cavab olacaq. Bu həftədə olmasa sizə cavab gələcək. Vaxt ticarətlə əlaqəli, maliyyəal məsələlərinə əlaqəli gəlişmələriniz ola biləcək. Biraz xəyal qırıqlıqları var içinizdə. Onlar da zamanla keçəcək əzizlərim. Ev alma, köçmə olacaq bəzilərinizin. Bir dəyişikliklər olacaq. Nə yaxşı, nə pis olduğunu görəcəksiniz. Bax, birləri burada bilmirəm bir talisman kimi daş mı daşıyırsınız, gəzdə sözü qolbağ mı, boyunbağ mı taxmısınız. Çox yaxşı sizə düşür. Bəlkə də kvarsdır, bəlkə də agate-dir, bəlkə hansı bir daşsa sizə çox uğurlar gətirə biləcək. İkilikdə qala bilərsiniz. Yəni bir məsələdən ötürü bir seçim arasında qala bilərsiniz. Birləri bax uzaqda bir qaranlıq bir yerdədir. Həbsdəmi? Ə, yəni tutqududadır. Tutqudadır. Elə bir biraz narahatçılığı var onun haqqında xəbər eşidə bilərsiz. Biraz qripmi, soyuqdəyməmi, belə bir xəbər eşidə biləcəksiniz. Və ya siz düşünürsüz, nə zaman çıxacaq? Niyə bu vəziyyətə düşdü? Bəlkə də tanıdığınız insandır. Biraz duyğu içnə girəcəksiniz bu həftə bəziləriniz. Bax, sevdiyin insan, məsafə saxladığın insan qeriyə qayda bilər. Və ya sizdən xoşladığı, amma axıra kimi davam etməyən bir sevgidir, yenidən təkrarən geri qayıdıb o sevginin davamını edə bilər. Beyniniz biraz qarma-qarışıqdı elə bir. 15-ində elə bir biraz kifsiz dura bilərsiz yuxudan, biraz kifsiz, halsız ola bilərsiniz. Amma yavaş-yavaş aydınlığa çıxacaqsınız. 17-sində bax güvənsizlik, yalanla qarşılaşa bilərsiniz. Və ya birinin davranışı ilə. Bu qarşı tərəfdən də ola bilər ki, bax onun davranışı sizin xoşunuza gəlməyə bilər. Biraz içinizdə əsəb ola bilər, partlayə bilərsiniz, açıla bilərsiniz. Artıq 18-də tam qərarlı olacaqsınız artıq sıxıntılarınızı yavaş-yavaş geridə qoymaq istəyəcəksiniz. Heç kəsi dinləmək istəmirsiniz, öz bildiyinizlə gedəcəksiniz. Siz hər kəsə qarşı doğru dürüstsünüz. Yəni deyirsiz, nə qədər acı olsa da, yəni yalan düzgün deyil, doğru söz yəni qiymət verirsiniz qarşınızdakı olan insana. Bir yerə elə bir torpaqdır, bir sahədir almaq istəyəcəksiniz. Artıq yox, yaxşıya doğru hərəkətlərlə, xəyallarınız var, hədəflərinizə doğru gedəcəksiniz, sevinəcəksiniz. Maddiatla yavaş-yavaş əlinizə maddiət gələ-gələ artacaq maddiətiniz. Siz, yəni bu ili pulsuz qalmayacaqsınız deyəcəksiniz ki, bəziləriniz mənim vəziyyətim çətindir, hani əlmə gəlmir, çatmır, amma səbrlin. Ümidinizi itirməyin, dualar oxuyun. Beyninizə pozitiv düşünərək beyninizə ələ gözəl şeylər gətirin ki, düşünün. İnanın ki, siz udacaqsınız. Qələbə sizinlə olacaq. Gözəl baxı, düşüncələrinizlə hədəflərinizə doğru gedirsiniz. Birilləri ayrılan birləri ikinci bir həyatını qurmaq üçün biraz narahatlıqları var. Ailə içində biraz anlaşılmamazlıqlar, bir-birinizi anlamsız və ya övladınızı başa salırsınız, övladınız sizi tam başa düşə bilmir. Bəlkə hətta hər də nəqativ düşünürsünüz ki, qarşı tərəf məni sevmir, bəlkə mən istəmir, bu soyuqluq var aramızda. Belə bir düşüncələr var. Xeyr, o sizi çox istəyir, sevir, amma onun da özünə görə öz problemləri var. Uzun sürən və yorucu bəzi qismətlər ola bilər. Bunlar hamısı keçəcək, yaxşıya doğru, yenə deyirəm, addım atacaqsınız. Əlinizdə elə bir dəyərli bir şey saxlayırsınız içinizdə çox vaxt sizə baxan deyər ki, siz qısqanc insan deyilsiniz, qısqanmırsınız. Çünki çox vaxt üzünüz gülür, görünürsiyiniz, keçirsiniz, amma içinizdə qısqancılıqlar var. Yəni sevdiyiniz insanı mənə aiddir, mənə aid olduğuna belə qısqanırsınız ki, yəni ki, yəni məndən başqa heç kəsə baxmasın. Tez hirsdənib tez barışırsınız. Yəni içinizdə kin saxlamırsınız çoxunuz. Qohumlar arasında bəzi incikliyiniz oldu, küskünlüyünüz var. Hətta deyərdim ki, bəzi aranızda məsafə edən qohum o arasında ola bilər, qonşu arasında ola bilər, sevgi arasında, sevgi həyatınızda ola bilər. Bəzi küskünlüklər var ki, zamanla bu küskünlüklər keçərək barışıqlar ola biləcək. 6-cı hissiyatınız açıqdır bəziləriniz nəzərim. Hətta yuxularınızı belə görürsünüz. Məsələn, kimsə görürsünüz ki, bu insanı, o insan gəlir, yəni səhər yuxudan durursunuz, o insan haqqında ya eşidirsiniz, ya görürsünüz, gerçəklər üzə çıxır. Yəni ki, necə deyirlər, öz hissiyatınızla çox vaxt gizliyirsiniz hissiyatınızı, çox insana bildirmirsiniz. Hətta qarşınızda danışan insanı hiss edirsiniz ki, yalan danışır ya doğru danışır, onu biruzə vermişsiniz. Üzünə bildirmirsiniz. Üzünə demirsiniz ki, inciyər, küsər, sizi düz anlamaz, düz başa düşməz. Çox insanlar sizin qarşınızda elə bir baş əyəcəklər, necə? Yəni artıq sizi tanıyandan sonra ətrafınızda yaxşı insanlar olacaq. Hətta sizin özünüzə, övladınıza belə qısqananlar var. Əgər teqsinizsə həyatda tərəzi bürcündə olanlar gözəl qismətlər gələcək qarşınıza. Bu 24-cü ildə gözəl qismətlərinizi tapacaqsınız. Bax, övladı olmayan, övlad arzusu olan, çoxdan yəni müalicələr alan, övladı arzuya arzu eliyən inanın ki, övlad xəbəri olacaq, övlad sahibi olacaqsınız. Qucağınız yəni boş qalmayacaq Allahın köməyi ilə, amma səbir, ümidinizi itirməyin. Bax, burada iki nişanlı arasında heç nədən aranızda söz, söhbət, incilik, gah barışırsınız, gah küsürsünüz. Çünki aranızda sizə qarşı birlərinin elə bir nəfsi var üzərinizdə. Həyat yoldaşınız tərəfindən qohumlarıdımı, həyat yoldaşının ailəsidirmi. Biraz onlara qarşı üzgün ola bilərsiniz bəzi sözlərə görə, amma yenə də yola verəcəksiniz, keçib gedəcək. Biraz diqqətli olun, sinirinizdə, siniriniz pozula bilər. Sağlamlığınıza fikir verin. Bax, bu 24-cü ildə də tərəzi bürcündə olanlar çoxunuz özünüzə sağlamlığınıza fikir verin. Heç nədən kiçik bir əməliyyata düşə bilərsiniz bu həftədə demirəm, amma yenə deyirəm ki, özünüzü qoruyun. Get-gedə, yəni sağlamlığınıza baxmayaraq ola bilər. övladınızı çox düşünürsüz, onların həyatını düşünürsünüz. İnşallah ki nə qədər ki e, necə deyərlər, övladlarınız da sizə elə bir arxalanaraq sizi arxa bilirlər. Düzdür, hərdən içinizdə, iç dünyanızda küsürsüz barışırsınız. Hətta övladə qarşı bir də görsün bir içinizdə bir küskünlükmü, sınıqlıq mı deyim, olur, amma yenə də barışırsınız. Çünki o sizin övladınızdır. Çünki övladınıza qarşı çox bağlısınız. Ailəyə çox bağlısınız. Ailəni çox belə ə, öndə tutursun. Yəni qarşıda necə sizi başa salım? Yəni öz ailənizi əlinizdən buraxmaq istəmirsiniz. Elə bir hamısını belə qoruyaraq ətrafınızda, yanınızda saxlamaq istəyirsiniz. Tez axırıncı sözünüzü, tez ifadənizdə axırıncı sözünüzü deməyin. Yəni qırmayın. Çalışın ki Sakit olun, atın quyuya, atın dərindliyə. Zaman gəldikcə o dərindlikdən çıxaracaqsınız, yavaş-yavaş öz sözlərinizi deyə biləcəksiniz. Bəzi insanlara bu həftə diqqət edin, çevrənizdəki insanların bəzilərinə diqqət edin, əzizlərim. Bir də həyat yoldaşınız tərəfə bir az nəsə küskünsünüz, bəzi yəni neqativ şeylər düşünürsünüz, düşünməyin. Qətiyyən düşünməyin, çalışın pozitiv düşünün. Hiçlədən ailədə xırda kiçik söz söhbətlər salmayın. Övladlarınıza özünüzə qarşı soyutmayın. Çalışın, deyim, gülün, pozitiv olun. Çünki tərəzi bürcündə olanlar həftəniz 1-2 günü sıxıntından keçə bilər. Ondan sonra həftəniz çox gözəl keçəcək. 21-indən sonra da gözəl şanslarınız, fürsətləriniz gələrək dəyərləndirin, çalışın. Yəni narahat olmayın əzizlərim. İnşallah gözəl yolunuz var. Sənət işlərinizi də həll edəcəksiniz. Uğuru da yollarınız var. Diqqətinizə görə var olun. Sağ olun.